Azərbaycanın Maliyyə Naziri Samir Şərifov çox qəribə və bir qədər də bidət kimi görünə biləcək açıqlama verib. Samir Şərifov deyib ki, bəzi hallarda cərimələr yazılır, ödənilir, amma bu cərimələr büdcəyə daxil olmur. Samir Şərifovun bu açıqlamasının arxasında nələrin dayana biləcəyini bilirsinizmi? Cərimələr hara ödənilir? Samir Şərifovun dediyi o bəzi hallar nə qədər hallardır, deyimmi? Deməli, dəyərli izləyicilər, cərimələr və maliyyə sanksiyaları dövlət büdcəsinin proqnozlaşdırılan hissəsinə aid olmamalıdır. Amma Azərbaycan büdcəsində bunun adı sair gəlirlər kimi göstərilir və ən maraqlısı da odur ki, hər il dinamik olaraq bu sair gəlirlər artmaqdadır. İndi o cərimə və maliyyə sanksiyalarının ödənilməsinə gəlincə isə, birincisi, cərməni dövlət orqanı və ya xüsusi səlahiyyət verilmiş publik hüquqi şəxs və ya dövlət agentliyi rəsmiləşdirir, yəni akt və ya protokol formasında. İkincisi, bu cərimə protokolunu aktını ayrıca qərarla təsdiq edən vergi və gömrük orqanları, bir də yerli məhkəmələrdir. Üçüncüsü, bu cəriməni ödətdirən vergi və gömrük orqanları və məhkəmə qərarlarının icraçı şöbələridir. İndi qaldı ki, onu hara ödəyirlər. Burada vəziyyət bir qədər tuldur və belədir. Hər bir orqanın yazdığı cərimənin ödənilməsi üçün ayrıca xəzinədarlıq hesabı var. Bu hesabın bank hesabından fərqi odur ki, o vəsaitin heç bir banka aidiyyəti yoxdur. Ona yalnız Maliyyə Nazirliyi nəzarət edir. Cərimə səlahiyyəti olan hər bir orqanın xəzinə hesablarının ayrı olması onlar tərəfindən cərimə planının nə qədər yerinə yetirilməsinə nəzarət etmək üçündür. Bu, xırdaca bir izahat. Maraqlı, qəribə məsələ burasındadır ki, Azərbaycanda Heydər Fondunun da çoxlu sayda fərqli xəzinə hesabları var. Bəli, bəli, Heydər Əliyev Fondunun. Nə bax, yuxarıdan tapşırıq gələndə cərimini ödətdirən vəzifəli şəxs Heydər Fondunun məhz həmin dövlət orqanı üçün ayrılmış xəzinə hesablarının nömrəsini cəriməni ödəyən şəxsə bildirir. Bu zaman nə cəriməni ödətdirən üçün, nə də cəriməni ödəyən şəxs üçün o cərimə məbləğini hara ödətdirilməsinin fərqi olmur. Yəni, cəriməni yığan xırda məmur ödəniş qəbzinə əsasən qarşısına qoyulmuş cərimə planını yerinə yetirmiş sayılır. Cəriməni ödəyən şəxs isə ödəniş qəbzi ilə cərimə borcunun olmadığını sübut edə bilir. Burada uduzan dövlət büdcəsi, qazanan isə Heydər Əliyev fondu olur. Çünki nə qədər qəribə görünsə də, Heydər Əliyev fonduna aid olan xəzinə subhesablarının sayı Maliyyə Nazirliyinə aid və cərimə üçün nəzərdə tutulmuş xəzinə subhesablarının sayı qədərdir. Bu işdə ən böyük töhfəni isə əsasən vergi orqanları verir. Çünki hər sahibkar üçün çox iri məbləğdə maliyyə sanksiyası yaza və eyni zamanda özləri də bununla bağlı qərar qəbul edə bilirlər. Üstəgəl də yazılmış maliyyə sanksiyasının ödənilməsi işi də elə vergi orqanlarının özlərinə həval edilir. Bundan əlavə, vergi orqanı sahibkarı sanksiyaların məcburi ödənilməsi üçün onların bank hesabına sərəncam qoyub o pulu oradan rahat şəkildə götüzdürə də bilir. Məsələ burasındadır ki, sahibkardan və ya onun bank hesabından o maliyyə sanksiyasının məbləğini ödətdirəndə yuxarıdakıların tələbinə uyğun olaraq həmin sanksiya üçün ayrıca, yəni Heydər Əliyev fonduna aid olan xəzinə sub hesabının nömrəsi verilir və sanksiyanı ödəyən sahibkar və ya bank üçün isə o pulun kimə köçürülməsi vacib deyil. Əsas odur ki, xəzinə hesabına ödəmiş və bu barədə qəbzdə əldə ediblər. İndi sual olunmalıdır ki, Heydər Əliyev fondunun xəzinə hesabını Maliyyə Nazirliyi açmayıbsa, kim açıb? Yaxud indiyə qədər o xəzinə hesablarından və onların əməliyyatlarından xəbəri yoxdursa, onda nazir niyə orada qalır? Daha maraqlı sual da budur ki, Maliyyə Nazirliyi cərimələr barədə dövrü hesabatı nəyə görə cərimə qərarını qəbul edən və cəriməni ödətdirməyə səlahiyyəti olan dövlət orqanlarından birbaşa tələb etmir. Əvəzində isə bunun üçün xüsusi proqram düzəltdirmək, yəni əlavə pul xərcləməklə istəyirlər. Yox, əgər onun tələbinə əhəmiyyət verən yoxdursa, bunun üçün hesablama palatası var, müraciət eləsin. O palatada həmin o itaət etməyən dövlət orqanlarını dərhal yoxlasın.
Samir Şərifov bu açıqlamayla Heydər fonduna daş atıb, bunu nəhayət bildizmi? Hərdən bizim nazirlər də hakim ailənin maliyyə təsərrüfatlarını bilərəkdən ya bilməyərəkdən ifşa edə bilirlər gördüyünüz kimi.